Dəyərli izləyicilərimiz, 51 min manata paket kupçalı 3 otaqlı evimizi gəlmişəm sizlərə çəkməyə. Bura evimizin həyət yanı sahəsidir. Evimiz düz məhəlləyə yola baxır. Gördüyünüz kimi evin hər bir tərəfinə keçmək mümkündür. Kanalizasiya mərkəzidir, kombi xətti çəkilib, su xətti çəkilib. Evin hər bir tərəfinə keçmək mümkündür. Gördüyünüz kimi evimizin kəməri və fundamenti hər biri aydın şəkildə görsənir. İnşallah kimə nəsib olarsa, kim gəlib baxmaq istəyirsə, gələr şəffaf şəkildə usta ilə gəlib baxa bilərsə evin hər bir tərəfini, yəni evlər arasında məsafə ayrılıb. Bura evimizin giriş hissəsidir. Təmizliyə riayət. Tapışqalar qoyublar ki, ayaqqabı ilə girilməsin. Bura evimizin giriş hissəsidir. Girişdən sağda zal, mətbəx bir yerdədir. İstəsəz bağlaya bilərsiniz. Baxın, burada incəliklər var. Gördüyünüz kimi elektrik yuvaları qoyulub, su xətti çəkilib, kombi xətti çəkilib, dəyərli izləyicilərimiz. Qaz xətti çəkilib, kombi yox, kanalizasiya xətti, üzr istəyirəm, çəkilib. Kombi xətti buradadır, çəkilib. Qoşa kubikli, gördüyünüz kimi pəncərələrin qarşısından gəlib incələyə bilərsiniz. Bütün aboylar çox bahalı aboylardır, yəni burada heç bir şey qənaət olunmayıb, evin bəzəyinə söz yoxdur. Koridora da gördüyünüz kimi kombi xətti çəkilib. Bura yataq otağımızdır, dəyərli izləyicilərimiz. Bura isə digər yataq otaqlarımızdır. Və gördüyünüz kimi evlər arasında məsafə qoyulub. Bura qonşunun bağıdır, pəncərəmizin qarşısı bağlanmayacaq. Çünki orada qeyri-mümkündür ev tikmək. Çünki evi torpaq sahəsinin qarşı tərəfinə veriblər deyə yol vermək mümkün olmayacaq. Bura isə hamam sanuzelimizdir. Burada da gördüyünüz kimi kanalizasiya xətti, su şolka xətti, kran xətti, hər bir şey mövcuddur, dəyərli izləyicilərimiz. Ev yiyəsi tərəfindən bütün incəliklər incələnib. Yəni burada heç bir əskilik yoxdur. Polumuz laminatdır, çox möhkəmdir. Ustaları mükəmməl işləyiblər. Deməli, dəyərli izləyicilərimiz, YouTube kanalımıza abunə olun. Satışda olan evlərlə bağlı bütün məlumatları bilmək istəyirsinizsə, videolara çalışın axıra qədər baxın. Bu evimiz yerləşir Masazırda, Cantəpədə. Bura çox gözəl bir ərazidə, gördüyünüz kimi böyük evlər var burada. Burada nadir halda belə kiçik evlər tikilib satılır. Bu da Emin müəllimdir. Emin müəllim, nə demək istəyirsən? Lap yaxşıdır. Bu qiymətə 3 otaq kutlu studiya yoxdur. 51 min manat paket kupça, Paket kupçadır. 142 nömrəli marşruta yaxın bir Həm məsafədə. 142 nömrəli marşrut, həm də 569. 569-a da yaxındır. Yəni bəli, yaxındır. Hə. Emin, nə demək istəyirsən? De, narahat olma. 51 mini versən bu evə nə olur? Heç nə. Qəşəngdir, qiymət əladır. Hə, elə Çölə bir- atmırsan ki 51 mini. Hə? Çölə atmır. Elə bir bankı pul qoysan, faiz gəlir. Hə, bu bizim əməkdaşımızdır. Bir dəfə demək istədi ki, 48 min manatdır evimizin qiyməti. Yəni 48 mindən çox ucuzdur. Çaşdı, dedi ki, bəs elə bir ki 48 min manatı çölə atırıq. Ondan sonra belə bir pozitivlik yaranıb aramızda. Hey, oldu dəyərli izləyicilərimiz. Sağ olun, salamat qalın. İnşallah zəng vurun, gəlin evlərimizi göstərək.